fərdi qaydada hər hansı işçi cəlb etmədən fəaliyyət göstərən şəxslərə aiddir. Yəni... Aydın oldu, aydın oldu. Buyurun. Məsələn, mən ən çox əziyyət çəkən o xidmət sektorunda olan insan kimi danışmaq istəyirəm. Çünki, məsələn, mənim məşğul olduğum bu xidmət sektoru, tekstil üzrə. Məsələn, mənə paltar gətirirlər, verirlər tikdirməyə və yaxud o periodilka deyirlər rus dilində. Yəni ki, məsələn, nə isə... Dəyişdirirsiniz, yeniliyirsiniz. Bəli, dərzilik işləridir, məsələn, yorqandır, döşəkdir, məsələn, bu işləri. Məsələn, qeyri-formal işləyənlər bazarlarda, evlərdə işləyənlər, onlar dövlətə heç bir şey ödəmirlər. Yəni, heç bir vergi yoxdur onlarda, yəni heç bir onların üstündə məsuliyyətləri yoxdur ki, məsələn, onlar ucuz eləyirlər bizə baxanda. Axı, mən vergi ödəyirəm, sosial ödəyirəm, nə bilim, çox bəzi... İki qat işıq ödəyirəm, hamısı məndə, yəni ki, bunlar mənim büdcəmdən gedir də, yəni mən işçi işlədirəm filan. Amma nəticə olaraq keyfiyyətcə eyni işi görürsünüz. Ola bilir, yəni keyfiyyətcə də ola bilər eyni işi görür. Amma mənim xərcim onun xərcindən çox çıxdığı üçün mən, məsələn, yer tutub kira verirəm filan. Yəni işi də daha baha görürsünüz. Bəli, işi daha baha görürəm. Bugün, məsələn, bilirsiniz ki, bütün dünyada iqtisadi böhrandır. Yəni ki, bizdə də biraz çətinliklər var. Sizdə çalışanların hamısı rəsmi olaraq müqavilə ilə... Bəli, müqavilə bağlayır, təbii ki, müqavilə bağlayır və sosialda ödənilir. Yəni, qeyri-formal çalışan yoxdur? Yox, qeyri-formal çalışan, yəni ki, belə olur. Mən onu da deyəcəm sizə. Yəni, olanda da olur. Nə üçün? Məsələn, bir insanı mən işə götürürəm, o işi heç bacarmır. Yəni, hələ ki, o müvəffəq olmur da, yəni ona tapşırdığın bir vəzifəni ki, məsələn, sən bunu, o öhdəliyi ki, ona verirsən, o tapşırığı yerinə yetirmədiyi üçün, o qeyri-formal, məsələn, vergi də gələndə deyir ki, bu kimdir sənin yanında? Deyirəm, mən bunu öyrədirəm də, yəni vergi ona çox gəlir. Yəni, etirazın bildirir ki, sən qeyri-formal işlədirsən. Öyrədirsiniz, amma əmək haqqı da verirsiniz. Təbii olaraq, yəni bir qadın da evindən çıxıbsa, əgər onu yaxşı eləyirsə, pis eləyirsə, sən artıq oranı işlədirsən, indi 2 manat başqasından orada bir dotasiya eləyirsən də, ondan götürürsən, ona verirsən ki, yəni deyirsən, qızlar bunu da qoşun öz içinizə, məsələn, bu işi qoy, bərabər görün, o da evinə pul apara bilsin. Yəni, bugün valla mənim ən yaralı yerimdir ki, bu qeyri-formalları, yəni bir tənzimləmə olsaydı. Burada neynəməlidir xanım? Dediyi kimi, əgər öyrədirsə, öyrəddiyi vaxtda siz artıq onu işə götürmüsünüz, öyrədirsiniz və əmək haqqı verirsiniz. Bu artıq əmək qanunvericinin tələbidir ki, şəxsi hüquq qüvvəyə minmədən əmək müqaviləsi hər hansı işlərə cəlb etmək olmaz. Yəni, bu əmək qanunvericinin tələbidir. Bu nəcür tənzimlənməlidir? Məsələn, bizdə indi qadın, yəni bizdə bilirsiniz ki, Azərbaycanda tekstil daha çox, yəni dərzilikdir, başqa işlərdir. Müvəqqəti Müvəqqəti müqavilə bağlaya bilərsə, əmək müqaviləsini. Biz şagird, biz ona axı, yəni tam maaş verə bilmirik biz. Şagird kimi o işləyir, yəni. Amma əmək haqqı verirsiniz də, işə cəlb edirsiniz. Yəni, əmək haqqı belədir ki, yəni ki, bir şagird kimi nə əmək, cüzi. Məsələn, o qız tutub bir dənə pərdəni tikirsə, yəni tam onun pulunu alırsa, o isə ona köməkçi kimi pulunu alır. Yəni, o heç də aşağı əmək müqaviləsi, yəni ki, əmək müqaviləsində üzr istəyirəm, yəni aldığı əmək haqqı da göstərilir. Yəni, bizdə bugün ən aşağı əmək müqaviləsi nə qədərdir? Bu insan ondan da bəlkə də aşağı səviyyədə pulunu alır. O artıq düzgün Yəni, minimumdan da aşağı ala bilir. Yəni, söhbət ondan gedir ki, ona əmək müqaviləsi də heç yəni, mən düşünürəm ki, vergi belə şeyləri nəzərə almalıdır. Üzr istəyirəm, yəni, biz qanunvericinin tələbinə əməl olunmasına nəzarət həyata keçirdirik. Əmək qanunvericinin də tələbi ondan ibarətdir ki, əmək müqaviləsi hüquqi qüvvəyə minmədən, yəni, bildiyiniz kimi o da elektron informasiya sisteminə işlənir əmək müqaviləsi, hüquqi qüvvəyə minmədən işlərə cəlb edilməsi qanunvericinin tələbinin pozulmasıdır və buna görə maliyyə sanksiyası, hətta cinayət məsuliyyəti də nəzərdə tutulubdur qanunvericilikdə. Məndə bir qadın 14 il işləyib. Yəni, o gələndə 40 yaşı vardı, indi filan qədər yaşı vardı, gözüm görmür, mən daha dikə bilmirəm. Mənə lazımdır ki, onun yerinə yeni kadr götürmək. Onda bizdə peşə məktəbləri, peşə təhsilləri alan qızlarda çox aşağı səviyyədədir. Yəni, onlar gəlib bizim işimizi tam görə bilmirlər. Xanımın qaldırdığı məsələ... Əlbəttə, necə yəni öyrənmə məsələsi? Təlimə cəlb eləmiyib, baxı, həmin şəxs artıq işə götürür, yəni yararlanır onun əməyinə. Yox, təlimə biz nə cür eləyə bilərik? Onda bu peşə məktəbləri bizimlə əməkdaşlıq eləməlidirlər. İşçi götürmək istəyirəm, işçi işlətmək istəyirəm və o işçi o işi bilmirsə, mən məcburam onu müəyyən müddət götürəm, işlədəm. Hələ o mənim büdcəmə də nə qədər ziyanı var. Müharibə veteranı qadınlarının Sosial Yardım İctimai Birliyinin belə bir layihəsi var idi. Biz öyrədirdik.
əmək fəaliyyəti ilə məşğul deyildik, öyrədirdik. Amma sonradan gördük ki, işimiz yaxşı keçir, biz artıq əmək fəaliyyəti ilə məşğul olduq. Amma o öyrətməyi biz yenə eləyirdik. Adam işə dəvət elədiyimiz, yəni bizə öyrənməyə gələn xanım qapıdan girdiyi anda biz sənədləşdirirdik. Bunun 3 ay sınaq müddəti var və bu 3 ay sınaq müddətində biz onunla müqavilə bağlayırdıq. Heç bir əmək haqqı ödənilməyəcək. Nə iş görürdü veteran cəmiyyətində? Tikiş işləri. Tikiş işləri, öyrədirdik onu. Heç bir əmək haqqı ödənilmirdi. Yəni, hansısa və o layihə çərçivəsində öyrədirdik. Hər kəsin yanında bunu hansısa öyrən... layihə çərçivəsində öyrədirdik. Xeyr, əvvəl layihə çərçivəsində idi, amma sonra artıq layihəmiz bitdikdən sonra layihəmiz davam elədi. Bir 6 il bu layihə bizdə davam elədi. Əmək müqaviləsi olmadan, əmək müqaviləsi hüquq qüvvəyə minmədən işə cəlb edirsə, yəni aralarındakı münasibət əmək müqaviləsi tənzimlənmirsə, yəni artıq bu zaman işləyən şəxsin gəlirləri gizlədilmiş olur. Yəni ona ödənilən gəlirdən gəlir vergisi ödənilməlidir. Yəni bu halda büdcəyə ödəniləsi gəlir vergisi gizlədilmiş olur. Ona görə bu qanunvericinin tələbinin pozulmasıdır. Yəni xanım deyir ki, mən hələ öyrədirəm. Onu öyrənən adama əmək haqqı ödənməməlidir. Əmək haqqı ödənilirsə, o əmək haqqından vergi ödənilməlidir dövlət büdcəsinə. Yəni bu vergi ödənilmədi üçün bu artıq qanunvericinin tələbinin pozulmasıdır. Bəli, bu məsələ belədir ki, işə götürən qismində siz çıxış edirsiniz. Əlbəttə qaldırdığı məsələdə həqiqətlər var. Bu xüsusən qeyri-formal sahə ilə bağlı qiymətlər, maliyyə dəyəri məsələsi elə dövlətin də apardığı siyasətin əsasını bugün qeyri-formal məşğulluqla məşğul olanların leqallaşması məsələsində elə bundan gedir ki, həmin insanların bu bazar iqtisadiyyat şəraitində düzgün rəqabət olsun. Yəni əlbəttə ki, elə qeyri-formal məşğulluğun əsas məqsədlərindən biri həmin insanların, o işə götürənlərin daha çox qazanc əldə etməsidir. Yəni ona görə bu müqavilələri bağlamırlar, dövlətdən vergiləri gizlədirlər, sosial sığorta haqları ödəmirlər. O ki, qaldı insanla, yəni bilib-bilmədiyi ilə asılı olmayaraq, əgər müəssisəyə daxil olubsa və müəssisə tərəfindən o hər hansı bir işə cəlb olunubsa, öyrədilməsi işinə yaxud o istehsal prosesinə cəlb olunubsa, həmin insanların əmək məcəlləsində nəzərdə tutulub, mütləq əmək müqaviləsi bağlanmalıdır və əmək müqaviləsi bağlandıqdan sonra bilirsiniz ki, əmək nazirliyində əmək müqaviləsi bildirişi, yəni elektron forması da var və ora daxil edilməlidir. Əgər vergilər nazirliyi yaxud bizim əmək müfəttişliyi tərəfində həmin aşkar olunur ki, orada bu insanlar və əmək müqaviləsi bağlanmadan fəaliyyət göstərilir, yaxud öyrədilir və hər bir insana öyrətməyindən də asılı olmayaraq əmək haqqı ödənilməlidir, minimum dövlət tərəfindən nəzərdə tutulmuş əmək haqqından aşağı olmadan. Onlara yüksək cərmələr var, hətta 20.000 manatdan yüksək cərmə nəzərdə tutulur ki, bu insan, yəni orada fərqlər var. Fiziki şəxs, hüquqi şəxslərə nə qədər cərmələr tətbiq olunur. Ona görə, yəni qanunvericiliklə vergilər əgər bu məsələni qaldı, düzgündür. Yəni, qanunvericilikdə bu nəzərdə tutulmuşdur. O ki, qaldı bilməyən, yəni uzun müddət işləyibdir bu insan sizin yanınızda, siz ora onun əvəzinə digər insanı var, təlim mərkəzləri var. O cümlədən məşğulluq mərkəzinin nəzərində də var, belə dövlət məşğulluq xidməti. Həmin insanları ora yönəldib, həmin o təlimləri orada alandan sonra, o təcrübəni qazanandan sonra siz onu yenidən yəni cəlb edib həmin işdə işlədə biləsiniz. Yəni ki, bu qaydalar var. Yəni qaçış yoxdur. Qaçış yoxdur. Xidmət müqaviləsi bağlaya bilərsiniz. Xidmət müqaviləsi olanda siz o şagird məbləği dediyiniz məbləği xidmət müqaviləsində qeyd edə bilərsiniz və qanunvericiliyə uyğun olaraq da oradan vergi ödənişi, yəni dövlətə gedəcək. Bu qədər bunu yəni həll, bu yoldan həll eləmək olar. Başqa kiminsə münasibəti və ya sualı varsa eşidək. Mən öz münasibətimi bildirmək istəyərdim. İndi burada yazılıb ki, evdə fəaliyyət göstərən hər hansı tikişçidir, nə bilim başqa, indi o 10 manat ayda vergi ödəyir, amma mən məcburam ayda 100 manatdan çox vergi ödəyəm. Yəni ki, belə götürəndə. Bu şəxs, üzr istəyirəm, fərdi qaydada özü tək məşğul olursa, bəli. Bakı şəhərində məşğul olursa, əmsal 2-dir, 10 manat. Siz vergi nazirliyindənsiz. Bəli, bəli. Yəni bizdə bu... Siz artıq çox üzr istəyirəm, fərdi sahibkarsınız, işə götürənsiniz, sizin işçiləriniz var. Biz xidmət sektorundayıq. Yəni biz xidmət göstəririk. Yəni xidmət sektorunda olsa da, yəni fərdi gəlir tutaq ki, məndə 5 dənə, 3 dənə o evdə işləyən qadınların, yəni yığıram başıma, 5 dənə qadın məndə tutaq ki, işə götürürəm, bəli. Onlar elə bil ki, gətirirlər, tutaq ki, öz evlərindəki yorğanı gətirirlər, deyə bunu təzədən sök, mənim üçün təzədən tik. Yəni evdəki bir ay ərzində 10 manat verir.
Amma mən məcburam hər bir yəni işçiyə görə, həm dövlətə filan qədər sosial müdafiə fonduna 35 manatdan pul ödəyəm. Üstəlik də yəni onun vergisini də ödəyəm. Yəni o orada mikrofona deyin, mikrofona deyin. Bana məhsulun vergisini də ödəyəm. Burada nə dərəcədə tənzimləmə gedə bilər? Xanım, siz işə götürənsiz, fərdi sahibkarsız, bilməm, yəni fərdi sahibkarsız yoxsa hüquqi şəxs kimi fəaliyyət göstərir? Yox, fərdi sahibkar. Fərdi sahibkarsız, vergi oranında uçota durmuşsunuz orqanında. Bəli. İşə götürənsiz və necə deyim, sizin bir dövriyəniz var, sizin işçiləriniz var, işçilərinizə əmək haqqı ödəyirsiniz, onları necə deyim, sosial müdafiə fondunun ödənişləri həyata keçirirsiniz onlara görə və dövriyənizdən də büdcəyə vergini ödəməlisiniz. Amma bayaq verilişin əvvəlində danışdım. Məşğul olan şəxslərdir. Heç bir işçi cəlb eləmirlər. Özləri tək, yəni öz əməklərlə yəni qazandıqları vəsaitə görə. Eyni işi görürlər də xanım. Onlar da bizi ilə eyni işi görürlər. Zemfira xanım indi, bax bu dəqiqə dedi. Deyir ki, mən müəssisədə gördüyüm işi, kimsə öz evində görür. Ailədə dərzidir, qızı da işləyir, bacısı da işləyir. Mən daha çox yer görürəm, ona görə işi baha görürəm. Xanım artıq işə götürəndir, fərdi sahibkardır. Təbii olaraq ki, mən baha götürməliyəm ki, mən həmən o işi tənzimləməliyəm. Yəni orada da bir şey razılad olur. Bunların gəlirləri daha cüzdür. Fəqət ondan gedir ki, siz işə götürən kimi, bəli. Tutaq ki, yüngül deyirsiniz dərzi işinə. Bəli, bəli. Burada biz sadaladığımız o insanlar istehsalla məşğul deyirlər. Biz istehsal eləmirik ki, bir xidmət göstəririk. Fərqi nədir? Xidmət nəyə edirsiniz? Təmir edirsiniz? Sizin gəliriniz nə, daha... Yəni, o da xidmət. Yox, siz xidmət sahəsində yəni nə ilə məşğulsunuz? Siz nə ilə məşğulsunuz da? Nə istehsal danca xidmətdədir. Söhbət ondan gedir ki, siz ola bilər, indi deyirsiniz, qadın paltarı tikirsiniz, təmir eləyirsiniz. Yəni, o istehsal sahəsinə aiddir. Əgər dərzi də evində istehsal sahəsində məşğul olduğu təqdirdə, əlbəttə o da sizin kimi vergi ödəyəcək. O başqa şeydir. Biri də var, dövlət bu qulluqçudur. Evdə gəlir, nə isə süpürür, təmizləyir. Başqa işlərlə məşğul, o başqa şəxsdir. O gəlir əldə etmir. Bu tək fəaliyyət göstərən şəxsdir. Məsələn, tək özü, bəli, çox bəli, özür istəyirəm. Bəli, bəli. Yəni, tək öz əməyi ilə fəaliyyət göstərən. Heç bir kəsi bu işi cəlb. Bizim maştabı daha böyükdür. Bəli. Həmin adamların gərək marağı olsun ki, sabah onlar təqaüdə çıxanda nəsə staj əldə edəcəklər. Həmin dövlət sosial müdafiə fonunda bu bir təklifdir mənim tərəfimdən. Yəni 10 manatdırsa da 10 manatın müəyyən hissəsi də dövlət sosial müdafiə fonduna ödənilsin ki, qadının marağı olsun. Yoxsa qadın, siz özünüz də yaxşı bilirsiniz, evdə qulluqçu işləyən qadın ya dayə işləyən qadın hər bir adam onu evinə dəvət etmir. Gərək soruşsunlar, öyrənsinlər, bilsinlər ki, kimdir mən onu evimə dəvət eləyirəm. Və bundan başqa, da ki, minimum əmək haqqı alıramsa da mən o adama nə qədər ödəməliyəm ki, o adam da qaynı olsun, mən də işləyə bilim, mənim evimdə dayı işləyən xanım da işləyə bilsin. Çox maraqlı bir məsələyə toxundunuz və təklifiniz əslində Sürəyə çox maraqlı. Sürəyə İsmailova, İşgüzar Qadınlar İnkişaf Naminə Birliyinin İctimai Birliyinin sədri. Ölkələrdə bu mexanizm tətbiq olunur. Yəni, siz tamamilə doğru dediniz ki, baxmayaraq ki, vergi ödəyir, bəs onun hansı təminatları olacaq? İlk növbədə əgər bu insan vergi ödəyirsə, heç olmasa müəyyənləşsin ki, onun müqaviləsi varmı, yoxmu? Çünki müqavilənin olub-olmadığı müəyyənləşərsə, artıq bilinəcək ki, ona münasibətdə hüquq tutalım ki, kimsə hüquqlarını pozurmu, əmək hüquqlarını? Yəni, bu ortaya çıxa bilər və həmin şəxsə qarşı da artıq o lazımi sanksiyalar tətbiq oluna bilər, kim ki bunu işlədir. Yəni, bu baxımdan daha sadələşdirilmiş prosedurlar mövcuddur, beynəlxalq təcrübə bu sahədə var. Və düşünürəm ki, gələcəkdə bizim qanunvericiliyimizdə bu məsələlər nəzərə alınmalıdır. Qeyd edim ki, uçota alınan şəxslə xidməti alan şəxs, yəni xidmət göstərilən şəxs arasında artıq əmək münasibətləri olmur. Yəni, bu əmək qanunvericiliyi ilə tənzimləmir onların münasibətləri. Yəni, dövlət büdcəsinə ödənilən vergi müqabilində nə əldə edəcək şəxs? Yəni, bu onun konstitusion vəzifəsidir. Konstitusiyamızda təsbit olunub ki, hər bir şəxs
vaxtında və tam həcmdə dövlət büdcəsinə vergiləri ödəməyə borcludur. Yəni bu bizim bir vətəndaş kimi vergi ödəyicisi kimi, yox, yəni qanun tələbi baxımından deyirəm ki, bu borcudur. Yəni vergi ödəmək müqabilində nə qazanacağıq? Yəni dövlətə biz borcumuz olan, yəni vergini ödəyirik. Amma sosial müdafiə baxımından şəxs əgər yəni bunu Əmək Nazirliyinin nümayəndəsi daha düzgün bəlkə bildirə bilər. Yəni şəxs özü istəsə sosial müdafiəyə ödənişlər edə bilər özün gələcəyi üçün, gələcək təminatı üçün. Amma yəni onun ödədiyi vergidir. Bu bayaq dediniz ki, bəli, istəsə də. Ancaq iş burasındadır ki, bu yəni hüquqi cəhətdən tənzimlənməlidir. Bu hüquqi cəhətdən tənzimlənməlidir. Bu vergi məbləği başqadır. Məsələ düzgün qaldırır. Ancaq söhbət o minimum vergilərdən söhbət gedirsə, bu əlbəttə ki, hər bir insan, vətəndaş, əgər hər hansı bir gəlir əldə edirsə, əmək haqqı şəklində və yaxud digər şəkildə, həmin gəlirdən vergi ödəməlidir. Yəni bu qanun İlk növbədə bizim insanların o vergiyə cəlb olunmanın ilk adımını atmaq, yəni ki, bunu öyrənin ki, bu lazımdır. Və sabah bundan daha böyük vergilər, daha yaxşı işlərdə çalışıb, müqavilə bağlayıb ödəməlisiniz. Və ondan əlbəttə yararlanmaq da özlərinə qayıdır. Da. Vergi də nədir? Büdcəni formalaşdırır. Sonra isə həmin bizim öz insanlarımıza qayıdır. Söhbət ondan gedir ki, sosial sığorta ilə əlaqədar, əlbəttə ki, o məsələ düzgün qaldırılır. Ola bilsin ki, təklif kimi, yəni nəzərə alınıb sabah dövlət tərəfindən həmin insanların sosial sığortaya cəlb olunması, könüllü şəkildə cəlb olunması mexanizmi. Amma yəni, bugün o yoxdur. Bugün yoxdur. Yəni ki, bu da nəyə görə? Yəqin ki, həmin yükün o insanların üzərinə qoymamaq üçün. Yəni, ola bilər ki, insanlarda bu sosial sığorta haqqının ödənilməsi biraz daha böyük məbləğ tələb edə bilər. Ona görə, yəni, bugün o hələ ki, yəni işlənilməyibdir və nəzərə alınmır. Könüllü kim istəsə onu edə bilər. O fərdi qaydada, fərdi uçot qaydada edə bilər. Orada bir hər hansı bir məhdudiyyət yoxdur. Mən də Respublika Qadınlar Cəmiyyətinin təmsil edirəm Fərazi Tamilla. Bunları indi işə qəbul olunan gündənmi ya bir neçə zamandan sonra mı əmək müqaviləsi bağlanılır bunlara, ya onların təminatı bu maaş deyirlər də, onları qani eləyirmi? O qani eləyirsə, ola bilsin ki, ailədir, hansısa nüanslara görə o onu evindən uzaqlaşdıra bilər. Onda bəs bu əmək müqaviləsi nətər olar, onun vergi ödəməsi nətər olar? Cavab versinlər. Çox xahiş yəni, eləyərdim. Əvvəldə də Talya xanım da bir qeyd elədi ki, bir xanım kiminsə evində işləyib, heç onun haqqını ödəməyib. Haqqını almayıb. Haqsızlıq olmamalıdır da, qadınlara qarşı bu zorakılıqdır. Yəni, bu müqavilə bəli, nə qədər müddətə bağlanır? Tutaq ki, müqavilə bağladı, götürdü işə bəli, sürücünü, amma bir ay ərzində bəli, gördü ki, onu qane eləmir. Onda müqavilənin taleyi nə olur? Yəni, qeyd etdiyim bəli, kimi əvvəldə də vergi orqanında uçotda olan, uçota alınan şəxslər, yəni bayaq siyahıda qeyd etdiyiniz şəxslər, uçota alınırlarsa, onlar xidmət göstərən şəxslə, onların arasında əmək müqaviləsi bağlanmır. Onlar xidmət müqaviləsi bağlaya bilərlər. Bu da mülkü münasibətlərdir. Yox, hər mən vergiyə görə deyirdim ki, orada vergi var da, əgər onlar qəbul bəli, olunursa bu işə. Xeyr, üzr istəyirəm, onların işə qəbul olunmasının asıl deyil verginin ödənməsi. Əgər şəxs bu fəaliyyətlə məşğul olmaq istəyirsə, fəaliyyətlə məşğul olduğu günə qədər vergi orqanında uçota alınmalıdır. Daha sonra sadələşmiş vergi məbləğini, məsələn, dairədirsə, Bakı şəhəri üzrə 20 manatı ödəməlidir. Həmin məbləğin ödənilməsi ilə bağlı qəbz alacaq. Ondan sonra fəaliyyətlə məşğul olacaq. Yəni, onun aldığı əmək haqqı... Hələ heç bilinmir ki, müqəddəratı nəcür olacaq. Yəni, üzr istəyirəm, onun aldığı haqdan, yəni muzdan haqdan asılı olmayaraq sabit məbləğdir. Yəni, bunun yenilik ondan ibarətdir ki, onların əldə etdikləri gəlirdən asılı olmayaraq sabit məbləğ tətbiq olunacaq onlara. Bunlar əmək münasibətləri deyil. Yəni, onların arasındakı münasibət artıq mülkü münasibət olacaq, xidmət müqaviləsi bağlanacaq. Bu da tərəflərin iradəsindən asılı olaraq bağlanır. Onun şərtləri tərəflərin iradəsindən formalaşır. Yəni, istər onun istirahət günü olsun, istər onun aldığı muzd olsun göstərdik. Şəxsi razılaşmadır. Hər halda tərəflərin razılaşması mürəkkəb məsələdir. Bunun tez-tez bu ehtiyac var ki, izahı olsun. Bəl. Sizin bir cavabınız varsa... Vergilər Nazirinin nümayəndəsi kimi, əlbəttə ki, bu vətəndaş əgər hər hansı fəaliyyətlə məşğul olmaq istəyirsə, bu qulluqçulardan söhbət ki, sürücü oldu, aşpaz oldu. Yəni, o əvvəlcədən o verginin, o minimum məbləğin ödəyib,
Ola bilsin ki, bir il ərzində heç məşğul olmayacaq bu işlə. Ancaq o hər ay əgər vöyünü alıbsa, uçota durubsa ödəməlidir. Yəni, ola bilsin, pul qazandı, qazanmadı. Qazandı, qazanma ondan asılı deyil. Ola bilsin, o ayda 1000-2000 manat da qazana biləcək. Yəni, elə sürücülər də var. Amma gedib 10 manatını ödəməli. Yəni, özü özünə qarantiyə ki, mən bu fəaliyyətlə məşğulam. Yəni, vergi orqanı sabah gəlib bu insanı olur da elə hallar ki, kimsə deyir ki, bu qeyri qanuni fəaliyyətlə məşğuldur. Gələndə ki, mənim vergim var, ödəyirəm və bu işlə məşğulam. O digər məsələlər əlbəttə ki, bugün yenə də deyirəm, tənzimlənməyən məsələdir. Yəni, qanun vericiliyindən, əgər şəxsi kimisə yanda işləyirlər. Məşğulluq necə sübut olunacaq? Hə, onu sübut eləməsi o ikisinin arasında olan münasibətdir. Ola bilsin ki, onların arasında hər hansı bir müqavilə yoxdur. Həmin şəxs hesabat deyə bilər ki, mən heç onu tanımıram da bilmirəm. Yəni, o söhbət orada gedir, elə bundandır ki, vətəndaşın aktivliyi də ondan olmalıdır ki, ya mülki hüquqi müqavilə bağlamalıdır xidməti, yaxud da o indi gələcəkdə qanunda nəzərdə tutulsa, yəni o əmək müqaviləsi məsələləri, əgər o boşluqlar aradan qalsa, o müqavilələr bağlanmalıdır ki, o insanların hüquqları müdafiə olunsun. Bu cür çoxdur, düzdür, müraciət bizim nazirliyədə müraciət edənlər çoxdur ki, əmək haqqımızı ödəmirlər. Gəlirlər, baxırsan ki, heç bir müqavilə bağlamayıb. Və onlara sübut etmək çox çətindir ki, həqiqətən bu adam orada işləyib, çalışıb, bunun əmək haqqı nə qədər olub. O əmək müqaviləsi olmadığı təqdirdə. Belə hallar var. Üzr istəyirəm, bir də fəaliyyət göstərməsindən asılı olmayaraq vergin ödənilməsinə gəldikdə onu deyim ki, yəni bu sabit məbləğ aylıq da ödənilə bilər. Aylıq, rüblük, yarım illik, illik. Yəni şəxsdə görə əminlik yoxdursa ki, bu fəaliyyətlə uzun müddət göstərməyəcək. Yəni onda aylıq ödəyə bilər, o fəaliyyətlə məşğul ola bilər, sonra da yəni uçotunu ləğv edə bilər vergi orqanında. Yəni kimsə onu məcbur eləmir ki, sən bir dəfəlik bir illik məbləği ödəməlisən vergi məbləğini, fəaliyyətlə məşğulun olmadın. Yəni aylıqdır, rüblükdür, rüblük yəni 3 aylıq, yarım illik və illik. Bəli, bəli. Mütəmadi işlə bağlı yəni müqavilələrin yaranması bunlar könüllü prinsiplər əsasında olmalıdır. Və burada belə bir sual əmələ gəlir. Burada iki tərəf var. İşə götürən və gəlib bu işdə işləyən. Burada hər iki tərəfin hüququ pozula bilər. Necə ki, bir müəllim ya dayə gəlir bir ailəyə, necə onun hüququ pozulur? Elə hallar olur ki, bir də görürsünüz, bir kəs gəlib, evdə nəsə oğurlayıb gedib, işə götürəndə də problem yaranıb. Bu proses tənzimlənməlidir. Bunun bir mexanizmi tapılmalıdır. Siz dediyiniz o vergiyə cəlb eləmək, əgər vergiyə cəlb olunursa, onda sosial sığorta ödənişi də olmalıdır ki, sabah bu insanın ödənişlər yığılsın, bundan nəsə mənfəət götürsün gələcəkdə. Ancaq təqaüd çıxa bilsin, düzdür. İndi belə bir sual əmələ gəlir. Bu insanların nə marağı var ki, oturduqları yerdə getsin müqavilə bağlasın. Elə bir mexanizm qurulmalıdır ki, insanların marağı olsun, getsin, o vergiyə uçota diyansın. Əgər bu mexanizm olsa, çox gözəl olar. Və ikinci bir məqam, sual. Vergi idarəsi necə bunu tənzimləyəcək, necə gedib öyrənəcək? Bu proses necə gedəcək? Yəni, o sualı mən də təkrar verdim, yəni cavabsız sualdır. Qeyd edim ki, xanım əvvəldə özü bildirdi ki, hər iki tərəf bu münasibətlərdə ziyan çəkə bilər. Həm xidmət göstərən şəxs, həm də xidməti qəbul edən şəxs. Bəli. Əgər bu cür ziyanların qarşısını almaq istəyirlərsə, gələcəkdə necə deyim, özləri müdafiə eləmək istəyirlərsə, münasibətlərini müqavilə ilə rəsmiləşdirməlidirlər. Bu tərəflərin iradəsindən asılıdır. Yəni hər bir tərəf istəyər ki, gələcəkdə onun hüquqları müdafiə olunsun, qorunsun və bu təbii ki, münasibətlər nə qədər rəsmiləşsə, bir o qədər daha mümkündür. Yəni, maraq ondadır. Siz deyirsiniz ki, nə maraq olacaq şəxsin müqavilə bağlasın, bu cür məsələlərlə biraz da başını ağrısın. Yəni, əgər öz hüquqlarının təminatını istəyirsə, daha, necə deyim, möhkəm şəkildə münasibətləri rəsmiləşdirsin. Vergi ödəməyə gəldikdə isə, yəni, təkrar demiş kimi çıxacam, amma yəni, bu hər bir şəxs, əgər bu ölkənin vətəndaşı, buna bir mədəniyyət kimi yanaşmalı. Bu ölkədə vergi mədəniyyəti sadəcə formalaşmalıdır ki, şəxs əgər burada işləyirsə, fəaliyyət göstərirsə, bu əldə etdiyi gəlirdən dövlət büdcəsinə vergisini ödəməlidir. Yəni, işə götürən və işçi münasibətlərində necə ki, işçinin əmək haqqından ödəmə mənbəyində vergi tutulur, büdcəyə köçürülür. Bəlkə indi bu gözə görsənmir şəxsin, fikirləşir ki, məsələn, aylıq məvacibinə alır, vergi fikirləşər ki, ödəmir, amma ödəmə mənbəyində onun da vergisi ödənilir. Yəni, bu da onun kimi. Şəxs əmək münasibətlərində deyil, məsələn, xidmət göstərir şəxsə, əldə etdiyi gəlirdən bu da vergisini ödəməlidir. Necə ki, bir şəxs hər hansı bir dövlət işində işləyir, ya özəl sektorda işə girib işçi kimi işləyir, hər bir şəxsin aldığı məvacibdən, gəlirdən dövlət büdcəsinə vergi ödənilir, ödənilməlidir.
Və nəzarət tədbirləri necə aşkarlanacaq? Vergi orqanları qanunla müəyyən olunmuş səlahiyyətlər çərçivəsində nəzarət tədbirləri keçirirlər. Mənbəyi bəlli olan məlumatlar əsasında keçirilir bu nəzarət tədbirləri, risk qrupları müəyyənləşdirilir, təhlillər aparılır və buna uyğun olaraq necə deyim, nəzarət tədbirləri təşkil olunur, keçirilir. Hər halda bunu sona qədər müəyyən eləmək çox çətindir. Bəli, razılaşmaq lazımdır ki, çox çətin olacaq gələcək. Qapı-qapı gəzib evlərdə kimlərin qulluqçu işlədiyi, kimlərin sürücü olduğunu. Yox, mənbəyi bəlli məlumatlar əsasında nəzarət tədbirləri keçirilə bilər. Yəni, təbii ki, indi kimsə... Müəyyən bir faizi müəyyən eləmək mümkün olar. Bəli, heç bir ölkədə bu təbii ki, mümkündür. Yəni, vergidən yayılma halları hər bir ölkədə mövcuddur. Uçotdan yayılma halları hər bir ölkədə mövcuddur. Yəni, bununla, necə deyim, bir marifləndirmə təbliğat işlərinin böyük rolu var bu sahədə. Yəni, hər bir şəxsdə vergi mədəniyyəti formalaşmalıdır. Hər bir şəxs qürur hissi duymalıdır ki, dövlət büdcəsinə vergisini ödəyir. Yəni, cəmiyyətdə bu mədəniyyət formalaşmalıdır. Evlərdə işləyən insanların bəzi tanımadıqları adamlarla qarşılaşır və eyni zamanda oğurluq olur. Məsələn, verəcəyi ödənişləri gecikdirir, nəsə problemlər yaranır. Onunla əlaqədar daha yaxşı olar ki, məşğulluq mərkəzində bütün işsiz insanlar qeydiyyatda durur və onların özünə müraciət eləsinlər. Peşə hazırlığı ilə də bağlı onlarda mütəxəssislər var. Eyni zamanda işsiz insanlarda da mütəxəssislər qeyd olunur. O mütəxəssislər oradan götürülsün və orada da qeydiyyat alınsın ki, bu insanı filan evə göndərdik və o evdə işləmək qeydiyyata dursun. O, ya problem sabahları bir problem çıxmasın və vergini də o xətlə ödəyə bilsin. Bəlkə belə olarsa da, mən belə düşünürəm ki, onda problem olmaz. İki tərəfin ikisində də yəni özünün sığortalamaq nöqteyi nəzərindən bir anlayış ola bilər. Aydındır. Hər halda biz müzakirəmizdən bir nəticəyə gəlirik və ona da bu düstur olaraq qiymətləndiririk. Hər halda bayaq sadaladıqlarından əlavə istənilən münasibətdə dedik ki, əmək müqaviləsi bağlanmalıdır. Hansı formada olmağından asılı olmayaraq dediniz, iki formada müqavilə var. Hər halda müqavilə bağlanmalıdır. İnsan işləyirsə, böyün açılmalıdır. Onun da prosedur qaydalarını siz dediniz. Sosial sığorta ödənməlidir. Bəli. Vergi ödənməlidir və vergi mədəniyyətinin formalaşmasını yazdım. Əlavələriniz varsa, deyə bilərsiniz, qeyd eləyə bilərəm. Təəssüflər olsun ki, məsələn, qeyri-formal məşğulluq bütün dünyada olan bir problemdir və fərqi ondadır ki, Azərbaycanda çox hallarda biz təhsilli xanımları görürük ki, vaxtı ilə onlar hansısa bir sahədə mütəxəssis olublar, ixtisası da var, ancaq o məcburdur ki, bu sahədə işləsin. Yəni, çox qəribədir. 90-cı illərdə yadızdadırsa da belə bir proses baş vermişdi və çox sayda qadınlarımız məcbur oldular dövlət sektorundan qeyri-formal sektora geçsinlər və onların çoxu da artıq mütəxəssis xəssislər idi, onların öz peşəsi var idi. Sadəcə bu, o dövrdə baş verən proseslərlə əlaqədar idi və ixtisasa yiyələnmək, müasir dövrün tələblərinə, tələbatına uyğun ixtisasa yiyələnmək çox vacib bir məsələdir. Yəni, insan öz üzərində işləməlidir və o tələb olunan ixtisaslara sahib olsa, daha yaxşı çıxış yolları tapa bilər. Nəinki ucuz işçi qüvvəsi kimi gedib qeyri-formal məşğulluqda təklif olunan bütün şərtlərlə razılaşaraq, o az miqdarda məbləğ almaqla o cür əziyyət çəksin. Bax, bu məsələ çox vacibdir. Təşəkkür edirəm sizin hər birinizə. Çox sağ olun, gəldik. Bu məsələni bir yerdə müzakirə elədik, amma yenə də deyirəm, düşünürəm ki, daha çox müzakirəyə ehtiyac var və vətəndaşların maariflənməsinə ehtiyac var. Əziz dostlar, İctimai Televiziyanın efirində müzakirə vaxtı idi və biz bugün qanunvericiliyin tələblərini müzakirə eləyirdik. Qanunvericilik nə tələb eləyir? Qeyri-formal sahədə çalışan insanlarla bağlı. Onların vəzifələri nədir? Hüquqlar nədir? Bununla bağlı müzakirə aparırdıq. Görüşənə qədər.